Prezident Əliyev Dövlət Televiziyasına bir müsahibə verdi və bu müsahibəsində bir sıra məqamları açıqladı. Nazirlərin Şuşada zastava tikməsi, rəislərin və yaxud Şuşanı bir yenə mühasirəyə, bir hasara almasını danışdı. Nə hesablanmışdı bu çıxış və nəzərə alsaq ki, bu nazirlərin böyük əksəriyyəti, demək istər bu rəislərin böyük əksəriyyəti istər İlham Əliyev dövründə, istərsə də onun hakimiyyətinin öncə təyin olunubdu. Yəni bu o demək olar mı ki, bir qədər əlavə edeyim, yəni artıq ölkədə ikili idarə etmə sistemi açıq-aydın şəkildə etiraf olunur. Xeyr, əvvəlcə təşəkkür edirəm diqqətinizə görə, dəvətə görə. Bu bir populist çıxışdır. İlham Əliyevin bütün çıxışları onun reytinginə hesablanıb. O düşünür ki, hər şeydən reytingi üçün, hakimiyyətini qorumaq üçün istifadə etmək lazımdır. Amma bu konkret indiki çıxışı tamamilə absurddur. Söhbət heç ondan getmir ki, həmin kadrları İlham Əliyev özü təyin edib, ya ondan qabaq atası təyin edib. Amma bilir də cəmiyyətdə hansı abu-hava var, üstəlik də Mərkəzi Bankın o az qala yarım milyard dollara başa, manata başa gələcək yeni binası haqqında söz-söhbət var. İndi gör ki, bu prinsipallıq göstərir və təpinir həmin məmurlara ki, bəli, mən bilirəm ki, o məmurların ürəyindən keçərdir Şuşa kimi gözəl bir yerdə, kurort bölgəsində öz rəhbəri elədikləri nazirliyin ya komitənin bir iqamətgahı olsun, əslində şəxsi istirahət mərkəzi olsun. Amma İlham Əliyevin bunları deməyə nə haqqı çatır? Əvvəla, mən əmin deyiləm ki, həmin nazirlər onu orada tikməyəcəklər. Çünki İlham Əliyevin ağac müşavirəsi olubdur ki, bir də bir ağac kəsilsə, da aləmi dağıdaram. Heydər Əliyevin ağac müşavirəsi olub. Deyib ki, bir ağacın budağını kəsəndə elə bilirəm nəvələrimin başını kəsirlər. Bir dəfə də demişdi, ağacı kəsəndə elə bilirəm qolumu kəsirlər. Amma İlham Əliyevin, həm də Heydər Əliyevin acgöz məmurları, əliqat məmurları Bakıda yaşıllıqların başına noyun açıblar, bilirsiniz. Zeytunluğu doğradılar, parkları özəlləşdirdilər, nə bilim, özlərinə iqamət etdilər. Deməli, bu yalandır. Bu sözlər yalandır. Digər tərəfdən, əgər İlham Əliyev həmin adamların gedib Şuşada özlərinə iqamətgah, istirahət düşərgəsi, yəni bir nəsə özləri üçün bir obyekt açmalarını istəmirsə və burada güya ki, xalqın, sadə cəmatın maraqlarını qoruyursa, bu önündə bir Xəzər dənizinin sahilinə baxsın. Baxmayaraq ki, qanun da qəbul olunubdur. Ki sahildən 300 metr, sonra onu endirdilər 150 metr məsafədə, orada heç bir tikil aparmaq olmaz. Yəni, Xəzər dənizini faktiki olaraq İlham Əliyevin icazəsində Azərbaycan cəmatının üzünə bağlayıblar. Baxın, Abşeron yarımadası bütün Xəzər sahili hasarlanıb, bahalı iqamətgahlar, villalar, evlər tikilibdir və cəmat oraya gedib istirahət edə bilmir. İlham Əliyev bunu görmür, hara baxır və yaxud Şamaxıdan tutmuş ta Balakənə qədər bütün kəndlər, dağlar, meşələr, çaylar hamısı hasarlanıb oliqarxların nəzarətindədir. İlham Əliyev görmür bunları. Əlbəttə populist mənasız çıxışdır, xal qazanmaq istəyir, düşünür ki, belə şeylər cəmaat da, sadə insanlar da fikirləşər ki, necə qayıt keçdi qəti prezidenti, baxın, istəmir ki, o qudurğan məmurlar orada özləri üçün villa yarasına, dövlət hesabına. Tofiq Bey, siz bir status yazdınız ki, artıq mitinglərə başlamağın vaxtıdır. Biliniz kimi, uzun müddət Azərbaycanda həm pandemiya səbəbindən, həm də ölkədəki olan mövcud siyasi durum səbəbindən etiraz aksiyaları keçirilmir, stadionlar bağlanır və şəhərdən uzaq məkanlara göstərilir və digər kimi belə bir problemlər var. Vaxtı çatıb mı, yəni bu aksiyaların keçirilməsinin? Azərbaycanda miting, etiraz mitingləri keçirmək üçün hər günə yeni-yeni səbəblər əlavə edilir və çoxlu səbəblər var. Yəni, Azərbaycanda miting keçirməmək üçün, etiraz mitingi keçirməmək üçün bir dənə də səbəb yoxdur. Yəni, bu cür ölkədə niyə etiraz eləməməlisən? Öz başınalıq, korrupsiya, hüquqların tapdalanması, siyasi həbslər, işgəncələr, dövlət bunun havaya sovrulması, nə bilim, o qədər problemlər var ki, sahib qutarası deyil, bahalaşma, suyun qiyməti qaldırılır, benzinin, nə bilim, dizelin, yəni səbəb kifayə qədər çoxdur. Və tarixdə, yəni Əliyevlər hakimiyyətinin tarixində deyirəm, ilk dəfədir ki, onlar mitingləri qanunlu şəkildə qısıtlaya bilərlər, qadağan eləyə bilərlər. Çünki pandemiya dövrüdür, karantin rejimi rəsmən qüvvədədir və həmin rejimin tələbləri, kütləvi aksiyaları, kütləvi toplaşmaları qadağan eləyir.
idman yarışları keçirilmir, universitetlər bağlıdır, məktəblər bağlıdır. Yəni çox dəqiq, real və haqlı bir sübutdur. Və biz müraciət eləsək, əlbəttə ki, hakimiyyət bu dəfə özlərindən bir yalan uydurmayacaqlar ki, hay avtomobillərin hərəkətinə maneçiliyi, piyadaların hərəkətinə maneçiliyi, qonşuların narahatlığı. Sadəcə cavab verəcəklər, pandemi səbəbinin bu mümkün deyil və haqlı da görünəcəklər. Mən həmin statusunda yazmışdım, mitinglərə hazırlaşmalıyıq. Amma mən aydıncə görürəm ki, və məntiq də bunu deyir ki, bu pandemiya əbədi bizlə qalmayacaq. Artıq o geri çəkilməyə başlayır. İlk simptomları var, hələ düz ciddidir, şiddətlidir, yoxmaların sayı da çoxdur. Amma dünyada artıq peyvəndləmə sürətlə davam edir. Qərb ölkələri artıq xeyli irəliyiblər, amma biraz gecikməklə bizlərə də çatacaq, daha zəif ölkələrə də çatılacaq və mən əminim ki, bu peyvəndlərin təsiri olacaq. Və mən inanıram ki, yumuşalmalar, yəni bu kütləvi mərasimlər, tədbirlər yaxın bir zamanda açılacaq. Çünki bizcə söhbət toplaşmaqdan getmir axı, iqtisadiyyat da gerilir. Ticaret obyektləri, bax Azərbaycanda restoranlar, şarlıq evləri, digər sahələr də yubanır. Ona görə bu yumuşalmaları açmaq üçün, başlamaq üçün hökmən, yəni pandemiyanın tam bitməsi, sonuncu yoxmanın da bitməsini gözləmək lazım gəlməyəcək. Bir mümbit şərait yarananda, tendensiya açıq görünəndə, geri dönməz xarakter alandan sonra bu yumuşalmalara gediləcək, o cümlədən də Azərbaycanda. Bax, həmin zaman biz kütləvi aksiyalara başlamalıyıq. Və çağrışımla onunla əlaqədardır ki, unutmamalıyıq. Yəni, mitinglər çox legal, sivil, mədəni, çağdaş mübarizə üsuludur. Kim bu mübarizədən istifadə edə bilmirsə, hansı cəmiyyətlər bu mübarizədən məhrumdurlarsa və yaxud ehtiyac duymurlarsa, onlar bir mənalı şəkildə geridə qalmış, haqqı, hüququ olmayan cəmiyyətlərdir. Bu mitinglər, kütləvi etiraz aksiyaları dünyanın inkişaf etmiş ölkələrində, demokratik ölkələrində başladı. Tofiq Bey, indiki dönəmdə mən istəyirəm siz əhalinin sosial-iqtisadi durumunu şərh edəsiniz. Necə görürsünüz? Dəhşətdir. Sadəcə olaraq dəhşətdir. Baxın, pandemiya insanların iş yerləri bağlanıb işə çıxa bilmirlər. Dövlət də belə simvolik 190 manat müavinət verdi. Fasilə ilə, dava ilə, dalaş ilə. Amma insanların dolanmaq imkanı yoxdur. Təsəvvür etsin, hökumət bunu dərk eləmir. Ölkənin kifayət qədər maliyyə resursları var. 51 milyarddan çox bizim maliyyə resurslarımız var. O nədən ötürü? Bu insanların dar gündə istifadə olunmayacaqsa, o vəsaitlər sadəcə öyünmək üçün deyil ki. Amma neyinir hökumət, İlham Əliyev hakimiyyəti? Bu azmış ki, bu pandemiya, müharibə insanlara maddi cəhətdən xeyli ziyan vurubdur. İndi o insanları qorumaq, yaşatmağını davam etdirmək üçün imkan yaratmaq əvvəlsinə, indi onları daha da ağır öldürməklə məşğuldur. Mən isə dedim, neftin, daha doğrusu benzinin, dizelin qiymətinin qaldırılması, arxasında da suyun qaldırılması. Və gözləyirəm ki, elektriklə maya qaz da qaldıracaq. Təbii qaldıracaqlar. Özü ən dəhşətlisi nədir? Bir var, yenə dövlət tutaq ki, hökumət suyun insanlar üçün əl çatan olması üçün maksimum hər şey edilir, amma reallıq ondan ibarətdir. Artıq xərclər ödənilmir, qaytarılmır və məcbur olurlar bu qiymətləri qaldırmağa. Mən isə bircə söz deyim. Qəbələ Oğuz Bakı su kəmərində İlham Əliyev orada 100 milyonlarla korrupsiya yol veribdir. İlkin onun layihə qiyməti 600-700 milyon arasında idi, amma gəldi 1 milyard 200 milyona qədər getdi. Hər dəfə bir əlavə, düzəliş, sanki o borular qızıldan idi, nə bilmək, üstündə brilliant qaşlar var idi. Üstəlik, baxın, suyun qiymətini qaldırırlar və keçmiş Moskva prospektində Azərsunun o boyda böyük nəhəng binası pırıl-pırıl-pırıl. Nə ehtiyac var? Bir idarədir, bir kontordur da, olmalıdır. Köhnə idarələrə nə olur? Metronun 20 yanvar stansiyasında Azərsunun nəhəng bir idarəsi var idi. Nə olası idi ki? Nə edirlər axı orada? O idarədə əksinə getdikcə, zaman getdikcə, yəni bu idarə etmənin modernləşdirilməsi, kompüterləşdirilməsi, nə bilim, innovativ üsullara keçirilməsi daha yığcam iş şəraiti tələb edir. Yəni, bir kompüter tutaq ki, 100 işçini əvəz edirsə, hansısa innovativ bir proqram nə qədər otaqları
belə deyək də, artıq boşaldırsa, azad edirsə, o boyda nəhəng qərargahları ola-ola təzənin o qərargahı niyə tikirdilər? Və həmin idarə, baxın, insanları cəzalandırır və suyun qiymətini qaldırır. Əlbəttə, qiyməti qaldıran İlham Əliyevdir. Amma bax, bu yaxınlarda Mehman Hüseynov, məşhur bloger, video bloger, həmən Azərsunun rəhbəri Qorxmaz Hüseynovun İncə mən dedim Xəzər çayının, Xəzər dənizinin sahilində, Türkan qəsəbəsində nəhəng bir villasını göstərdi. Hardan alır bunu? Bax, İlham Əliyev deyir, korrupsiya qarşı mübarizə aparır. İlham Əliyev deyir ki, Azərsu da tutaq ki, Şuşada iqamət gətikə bilməz. Və Azərsunun rəhbəri oğurradığı, İlham Əliyevin bərabər oğurradığı pullarla Xəzərin sahilində o boyda böyük nəhəng özü üçün villa tikə bilər. İndi villa deyəndə bilirsiniz, biraz villa sadə anlaşdı. Bu dəhşətli bir şey. Daha başqa bir şey. Putinin sarayı kimi bir şeydir. Baxın, orada nə qədər sahə tutulubdu, hovuzlar, meşəlik, bağ, baxça, nəm qohumu üçün, övladları üçün və həmin ərazidə bir fliger də tikiblər, yardımçı insan, yəni bağbanların, gözətçilərin, mühəndislərin, nə bilim, türgərlərin yaşaması üçün. Yəni bunu görmürsə, durub orada Şuşa haqqında danışmaq çox gülüncdür, ət tökəndir. Özünə hörmət edən adam bu sözləri deməz. Baxsın, Bakının özündə o villaları, o böyük evləri görmür. İlham Əliyev deyir ki, iqamətgah tikmək olmaz Şuşada. İlham Əliyevin Azərbaycanda nə qədər iqamətgahı var? Nəyə lazım? Azərbaycan balaca bir ölkədir. Uzaqbaşı qərb bölgəsində də birini tikmək olar. Yenə deyim, bir var Rusiyanın prezidenti, bəli, ölkənin bu ucundan o ucuna nə qədər yol var. Onun uzaq şərqdə də, Sibirdə də bir iqamətgahı ola bilər. Amma İlham Əliyevin daha şimal qərbdə, bu tərəfdə, Abşeronda, hər yerdə iqamətgahları var. Bir-birindən gözəl, baxalı, dərdəbəli. Hələ bu az imiş ki, köhnə Karl Marx'ın heykəli deyilən ərazidə də baxın, neçə dənə hündür mərtəbəli binanı söktülər. Hamısı bu xalqın pullarıdır. Bax, suyun qiymətinin artırmasının səbəblərini araşdırırlar. Orada yaşayan nə qədər evləri söktülər, nə İlham Əliyevə orada iqamətgah tikiləcək. Nəyə lazımdır? Abşeron yarımadasında İlham Əliyevə bu qədər iqamətgah nəyindən lazımdır? Bir dənə oldu kifayətdir də bu Abşeron yarımadasında. Bu Zoğna, nə Zoğulba, Bakının özündə, bu Gənclik metrosunun yanında nə qədər yerdə adamın iqamətgahı olar? Ona görə durub o adamların qarşısında ki, güya ki, o məmurlara Şuşada iqamət gətirməsinə icazə vermir. Çox ucuz, populist və mənasız, absurd sözlərdir. Tofiq bəy, siz Rusiyada gedən prosesləri diqqətlə izləyirsiniz, şərh edirsiniz. Belə bir sual ortaya çıxır ki, Rusiyada baş verən hadisələrin eynisi Azərbaycanda baş verə bilərmi? Düzdür, məsələn, onun kiçik bir təmsalı, kiçik bir praktikası, kiçik bir miqyası sizin timsalınızda baş vermişdir Azərbaycanda. Yəni, gözləmək olar mı ya insanlar belə kütləvi etiraz bildirsinlər? Əlbəttə olar. Mən sizə deyim, yəni cəmiyyətin belə deyək də o razılaşdırmamış aksiyalara çıxma miqyaslarını ölçsək, Azərbaycan Rusiyadan öndədir. Bilirsiniz, Navalny qəhrəman bir mənalı qəhrəmandır, amma bir Navalny bir biz işləmək şəraitinə baxaq da, gör hansı şəraitdə işləyir. O da onun rəsmi ofisi, bank hesabı, yüzlərlə işçisi. Bax, adamın bank hesabı var, iyanələr qəbul edir. İndi sözsüz ki, hakimiyyət ona qarşı bir qondarma ittiham irəli sürüdü. Və o qondarma ittiham nədən ibarətdir? Güya ki, Navalny onun qərargahı üçün, yəni fəaliyyəti üçün, korrupsiyanı ifşa eləmək üçün, çünki onun komandası var axı, ayırdığı, ödədiyi iyanələrdən 5 milyon dollarını güya ki, mənimsəyib. 5 milyon, yəni nə qədər alıb, xərcləyib. Yəni mən deyirəm ki, baxın, Navalny'nin dövriyyəsində nə qədər pullar var. Bunun böyük bir komandası var, texniki, media üzrə, o üzrə, nə bilim, mütəxəssisləri var, bütün ölkə üzrə qərargahları var. Yəni Navalny'nin işləmək, fəaliyyət göstərmək imkanı bizdəkindən çox üstəyir. Necə ki, bizim Türkmənistandan çox imkanımız var. Məsələn, Türkmənistanda bir müxalifətçi varsa, ona desələr ki, baxın, Azərbaycanda müxalifət çıxır YouTube-dan belə canlı yayımlar eləyir, hökumət dövlət başçısını tənqid eləyir, Facebook-da yazırlar, siz də elə eləyin, yazıq Türkmənistan müxalifəti nəyə bilər? Onun üçün elə imkanlar yoxdur. Amma bizdə var. Bizdən də yaxşı şərait Rusiyadır müxalifət fəaliyyəti üçün. Biz
yani Rusya oldu olmadı, biz bu mübarizəmizi aparacağıq. Biz 80-ci illərin sonlarında da Müzik Jurnalının ilin xalqı elan etdiyi xalqıq və Heydər Əliyev hakimiyyətə gələndən sonra dəfələrlə biz 98-ci il, 2003, 2005, sonraki axırıncı 19 oktyabr 2019-cu il razılaşdırmamış aksiyasını görək, baxsaq biz daha fədakarıq, biz daha cəsarətli aksiyalar eləmişik. Üstəlik də Navalniyə beynəlxalq aləmində çox güclü dəstək var, dəstək var. Amma bu son etiraz aksiyaları o qədər də uğurlu olmadı. Düzdür, Rusiya cəmiyyətində bir tərpəniş oldu, amma gözlənilən qədər də uğurlu olmadı. Yer gəlmişkən, Navalnin artıq qərargahı elan edib ki, havalar islənənə qədər onlar bu aksiyaları dayandırırlar, dayandırırlar. Yəni, baxın, Rusiya polisi heç bir halda Azərbaycan polisi kimi qəddarlıq eləmir. Bu 23 yanvar və 31 yanvar aksiyalarında tək tük hallarda polisin aşırı qəddarlıq elədiyi göstərilirdi. Sadəcə o polis qüvvələrini, Milli Qvardiyanın sayını çox eləmişlər, insanların hərəkət etməsinə imkan verilmirlər. Dərhal onları maşına oturduq, aparırdılar. Amma bir xüsusi qəddarlıq eləmək, döymək halları deyirəm, çox nadir hallarda rast gəlmirdi. Amma Rusiyadakı proseslərin Azərbaycana təsir etməsi tamamilə realdır, bu bir əlavə stimul verəcək. Əlbəttə, Rusiyadakı proseslər təkcə Azərbaycanı yox, bütün dünyaya yaxın Belarus, Azərbaycana və həm də dünyada gedən proseslərə təsir olacaq. Çünki Rusiya dünyanın bir qara yarasıdır, dünyanın şər qüvvəsi, dünyada şər rejimləri müdafiə edən, dəstəkləyən bir rejimdir. Dünyaya avtoritarizm ixrac edən bir ölkədir. Ona görə Rusiyanın zəifləməsi, orada cəmiyyətin hal dəyişikliyi, Rusiyanın demokratikləşmə yoluna getməsi əlbəttə ki, bizə təsir edir və bizə əlavə güc verir. Bir daha deyirəm, Rusiyada proseslərin necə getməsindən asılı olmayaraq, biz Azərbaycan müxalifəti olaraq bəyan elədiyimiz hədəflər uğrunda imkanımız daxilində bütün legal üsullardan istifadə edəcəyik. Xalqı meydanlara da çağıracaq, aksiyalara da çağıracaq münasib bildiyimiz vaxtda. Amma bir daha deyirəm ki, Rusiyada bu proseslər yaxşı geçsə, Rusiya demokratikləşsə və Putinin mövqeyi zəifləsə, əlbəttə ki, bunun bizə də müsbət təsir olacaq.